Ben size vereceğim. İnsanlara polis idarelerinde hansı işkenceler verirler? Değerli dostlar, 2 gün bundan önce Yevlak şehrinde polis idaresinde başveren hadiselerle bağlı işkenceler ve sadece diş hekiminin özünü öldürmesine bağlı malumat vermiştik. O kadar dehşetli hadiseler baş verir ki polis idarelerinde, değerli dostlarımız. Çok maraqlı şey ki, o müvəqqəti saxlama yeri de polisin nəzdindədir. Aslında o Ədliyyə Nazirliyinin tərkibində olmalıdır. Ama Azərbaycanda o işkence yerleri. Deməli, bak, təsəvvür edin. İstənilən polis səndən gəlir, haqq istəyir. Və yaxud da ki, hər hansı bir məsələ bağlı səni biri şikayet edir. Sənin pulun var, sənin evin var. Evini əlindən almaq üçün, pulunu əlindən almaq üçün, nə bilim mən, hər hansı bir sənin boynuna bir işi qoymaq üçün seninle danışıqlara gelir. Deyir ki, sən mənə falan qədər pul verəcəksən. Çok rahatça. Sən mənə falan qədər pul verəcəksən, sənin də imtina etmək şansın yoxdur yani. İmtina etmək şansın yoxdur, yox, mən sənə verə bilmərəm bir şey. Yani onu senden almayınca senden el çeken diyor. O zaman vermedinse ya narkoman kimi, ya polise tabi olmak kimi, ya kimese bıçak çekmek kimi, ya devlete karşı çıkmak kimi. Bütün bu ittihamların seni itham edirlər ve sonunda da ne olur? Salırlar seni ya gönderler hakim karşısına çıkardılar. Hakimde de polis şahitliği eləyir. 30 sutka verilen, 15 sutka verilen, 20 sutka verilen hallarda da yine polis səni orada işkenceler verir. Yani polisin nəzarətində sən. Polis həm səni tutur, həm şəhərləyir, həm üzünə durur, həm səndən istədiyi qədər pulu almayanda 30 sutka verir, həm də ki ondan sonra səni 30 sutka ərzində də işkencelere məruz qoyur, dəyərli izləyicilər. Bu dünyanın heç bir yerinde belə bir məsələ yoxdur. Yani polis insanın başına istədiyi oyunları açır. Bu da niyə belə bu oyunları aça bilir? Mən sizə deyim. Niyə belə cəzası qalır? Çünki Azərbaycan Respublikasının prezidenti İlham Əliyevdir. İlham Əliyev kimi bir cinayətkar Azərbaycan Respublikasının prezidenti. İlham Əliyev her zaman polislə əlaqəli bir çıxış olanda, bir məsələ olanda 2003-cü ildən prezidentliyi dövründən, prezidenti başlayan dövrdən ta bu vaxta qədər Söyütlü hadisəsinə qədər harda gəldi polislə əlaqəli bir toplantıda mütləq bu məsələri deyir ki, mən polisi vətəndaşa işkəncə verdiyinə, əziyyət verdiyinə görə cəzalandırmayacağım. Cəzalandırmayacağım deyincə də bax bu oyunlar çıxır. Bütün rayonlarda baxın narkomaniyanın başında duran polislərdir. Narkotik satdıran polislərdir. Cinayət törədənlər polislərdir. Ondan sonra intihara səbəb olan polislərdir. Bütün rayonlarda, Azərbaycanın elə bir rayonu yoxdur ki, orada hər hansı bir polis olsun, polis rəisi olsun və ya polis əməkdaşı olsun, onun ətəyində namaz qılasın. Yoxdur belə bir şey. Niyə? Çünki bunlara o rus demişəm, yani, voley verilib, imkan verilib. Bunlara imkanlar, şərait yaradılıb ki, bəs siz deməli cəzalandırmayacaqsınız. Nə istəyirsiniz eləyin? Ölkədə nə istəyirsiniz eləyin və siz cəzalandırmayacaqsınız. Elə bugün bayaqları mən bu studiya gəlməmişdən qabaq da gördüm şərhlərin birinin altında yazıb ki, Yevlax rayonunda yenə də polisin deməli təzyiqi nəticəsində bir intihar hadisəsi baş verir. İndi onu araşdırmağa çalışırıq. Çünki bizə fake məlumatlar lazım deyil. Onu araşdıracağıq. Baxacağıq. Zaur Əloğlu deyə belə bir ad deyirlər. Bilmirəm indi nə qədər düzdür, nə qədər düz deyil. Amma hər halda biz bunu araşdırmadan istəmirik sizlərin diqqətinə çatdıraq. Kimsəyə böhtan atmaq, kimsəyə şər atmaq bizim işimiz deyil. Biz olan faktları deyirik. Və bugün Azərbaycanda elə bir polis yoxdur ki, o polis deyəsən ki, bu obisindən yaxşı polisdir. Mümkün deyil, dəyərli izləyicilərimiz. Yaşamaq mümkün deyil. Yəni, hər yerdə polis insanlara, aktiv insanlara işgəncə verir, başına oyun açır.